Qonaqlar, hər birinizi salamlayırıq. Bizim həyətdə yenə də görüşünüzə gəlmişik. Necədir əhvalınız? Ümid edirəm, hər şey yaxşıdır. Təkə hər zaman hər şey yaxşı olsun. Amma bugün proqramımıza baxdıqdan sonra daha da yaxşı olacaq. Odur ki, bizi sona qədər izləyin. Yaxşı mı? Razılaşdıq? Hə, uşaqlar, belə. Cübbulu. Cübbulu haradadır yenə? Gəldi. Mən buradayım, Mindari bacı. Cübbulu, necəsən? Pis. Niyə? Hanı pes bizim dostlarımız olar, niyə gəlməyiblər? Ay, Cübbulu, sən haradan bilirsən gəlməyiblər? Yoxdular, hanı görmürəm mən. Hər zaman axı mən dəvət eləyirəm onları gəlirlər. Onlar gözləyirlər ki, mən onları dəvət eləyim. Demək, bugün də qonaqlarımız olacaq. Əlbəttə var, bizim həyət üç olur ki, qonaqsız olsun. İlk qonağımız Cübbulu, Elnurdur. Elnur, gəl. Buyur, xoş gəlmişsən, gəl eyləş. Elnur, tez gəl, tez gəl. Elnur dostumuz çimərliyə getməyi çox xoşlayır, Cübbulu. Gəl bura görüm, gəl bura görüm. Elnur, necəsən? Yaxşı. Bax, burada dur, dostlar səni görsün. Sən çim-çim eləməyi xoşlayırsan. Çimmisən heç bu mövzü? Hovuza getmisən? Hə. Nə qədər çimdin orada? Çox. Çox, xoşuma gəldi. Göstər görüm, necə çimirdin, əllərinlə göstər. Necə eləyirdin suyun içində? Əllər və aç göstər görə, suyu içində necə üzürdün? Göstər, dostlara da göstər, görsünlər. Bax bu tərəfə, aha, bax belə çimirdin. Gəl, keç, əyləş yerində dostum, zəhmət olmasa. Növbəti qonağımızı dəvət eləyək, Nurel qızımız. Buyur, gəl, Nurel, xoş gəlmişsən. Nurel qızımız, gəl. Nurel dondurma yeməyi çox sevir. Dondurma? Gəl bura görüm, gəl bura görüm. Nurel, xoş gəlmişsən. Aa, utanır Nurel, utanma. Nurel, mənə de görüm ki, sən hansı dondurmadan xoşun gəlir? Vanilli yoxsa şokoladlı? Şokoladlı. Niyə? Kim alır sənə dondurmanı? Mama. Ana alır. Buyur, keç eyləş sən də Nurel yerində. Keç eyləş, dostum. Növbəti qonağımız isə Zəhra qızımızdır. Buyur, gəl Zəhra. Buyur, gəl Zəhra. Gəl, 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 gəl bura. Zəhra qızımız Cübbulu rəqs eləməyi çox sevir. Rəqs eləməyi sevir, gəl bura. Zəhra, de görüm, necəsən? Yaxşı. Hə, bugün ilk dəfədir sən bu verilişdəsən? Hə. Hə, sənə də uğurlar arzuyuruq. Keç dostum, eyləş yerində. Növbəti dostumuz kimdir, Nari bacı? Hə, növbəti dostumuz isə Ələsgər baladır. Buyur, gəl Ələsgər, xoş gəlmişsən. Ələsgər dostumuz voleybol oynamağı öyrənmək istəyir. Gəl bura, xoş gəlmişsən. Ay, Ələsgər, gəl bura görüm. O əlindəki nədir? Mənə hədiyə getirmişsən. Diplomdur. Nə diplomudur? Mən olimpiyatada birinci yer tutmuşam. Bir də ki, diplom verə bilər. Alqışlayaq dostumuzu. Bir əl çalın. İlin ən yaxşı oxuyan şagirdi adına layiq görülüb, ay Cübbulu dostumuz. Növbəti qızımız, dostumuz Nəzrin bala, gəl, xoş gəlmişsən. Gəl, Nəzrin, gəl. Nəzrin qızımız yazı yazmaqdan xoşu gəlir. Yazı yazmaqdan, aa, nə yaxşı. Nəzrin, necəsən? Yaxşı. Bu saçları kimsə üçün bilirəyim? Kim eləyir? Ana. Ana, belə xoşuma gəlir. Bu saç düzümüzə xoşuma gəlir, hürürlər. Hə. Hə, keç eyləş dostum. Növbəti qonağımız isə Cavid dostumuzdur. Buyur, gəl Cavid. Cavid isə alma yeməyi çox sevir. Alma yeməyi? Cavid, alma gətirmişsən? Yox. Yox, özün xap-xap-xap yiyirsən almaları. Hə. Qırmızı alma xoşuma gəlir, yoxsa yaşıl alma? Qırmızı. Niyə? Çünki o şirindir. Şirindir. Aaa, mənimsə turş almadan xoşum gəlir. Buyur, keç dostum, eyləş. Hə, Cübbulu qaldı. Sonuncu dostumuz Selcan qızımız. Buyur, gəl Selcan. Selcan da bütün uşaqlar kimi oynamağı çox sevir. Bütün günü maraqlı oyunlar oynayır. Gəl Selcan, xoş gəlmişsən. İndi isə növbə anonslarımızdadır. Anonslarımızı izləyək, baxaq bugün verilişimizdə nələr olacaq. Baxaq! Xoşunuza gəlir. Biz yaşlılıqları niyə qorumalıyıq ki? Arşımal çımal göstər, bir-bir yerə sağ göstər. Arşımal çımal göstər, bir-bir yerə sağ göstər.
bir yere sal göster. Köylerde bir ay var, o sensen, ulduzların içinde en güzel sen. Ay ulduzlu bayrağımla zirvede sen. Adın nədir? Fərzəli və Fərqanə. Fərqanə, dostumuz, bəsənin adı nədir? Tağıyevə Mehriban. Mehriban, bəsənin? Hüseynova Rüya. Rüya, bəsən? Zeynalova Nahidə. Nahidə, bəsənin adı nədir? Rəhmanlı Qumru. Qumru, bəsən? Məmmədova Mələk xanım. Mələk xanım. İndi özümüz özümüzü alqışlayaq, dostlar, ürəkdən. Hamımız alqışlayırıq özümüzü. Kim deyə bilər bu rəqsi? Kim öyrədib sizə? Buyurun. Bu rəqsi bizə müəlliməmiz öyrədi. Hansı müəllimə? Səndən soruşum. Zümrüd müəllimə. İndi Zümrüd müəlliməni alqışlayaq, dostlar. Neçə vaxtı bu rəqs üzərində çalışırdınız? Bizim tədbirimiz var idi və tədbirdə biz bu rəqs üzərində çalışırdıq. Nə qədər vaxt? Bir ay, iki ay, bir həftə, üç gün? Nə bir ay? Təxminən bir ay. Dostlar, sizə uğurlar arzuyuruz. Çox sağ olun. Çox sağ olun. Yolunuzdan yola salırıq dostlarınızı. Minnətdarıq gəldiniz. Bugün gözəl rəqs nümayiş edəcək. Yenə rəqslər öyrənərsiniz. Zümrüd müəllimə sizi öyrədən rəqslərlə və gəlib dostlarımız üçün və bizim üçün rəqs edərsiniz. Gəlin. Ay, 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 görürüm, cüppolum. Necə qəşəkdir. Çox sağ olun, Nuril. Dayan, dayan, dayan. Ay, ay, bir minə riski. Elnari bacı. Hə, cübbulu. Mənə çox maraqlıdır. Nədir maraqlı? Kağız nədən hazırlanır? Uşaqlar, kim bilir kağız nədən hazırlanır? Bilirəm. Bilirsən, mikrofonu götür, dostum. Ağacdan. Ağacdan hazırlanır. Amma, elnari bacı. Elə ağacı kəsib kağız düzətmirlər ki, ha, əlbəttə ondan ilərsə qatırlar, nəsə eləyirlər olur kağız. Hə, Cübbulu, sən məlumatın yoxdur, düzdür. Yəqin ki, dostumuz da elə bir bu cümləni bilir ki, ağacdan nədən hazırlanır, bir onu bilir, necə hazırlanır. Bunları bilmək üçün, dostlar, gərək birlikdə öyrənək rubrikamızı izləyək. Ağacdan hazırlanır. Ağac kötükləri toplanıb fabrikə göndərilir. Orada emal edilir və kağız istehsal olunur. Alınmış kağızdan müxtəlif yerlərdə istifadə edilir. Alimlər, müəllimlər maraqlı kitablar və dərsliklər yazırlar. Bu kitablar mətbəələrdə çap olunur. Onları isə kitab mağazalarından və kitabxanalardan əldə edirik. Görürsünüzmü, kitab necə çətinliklər səyə gəlir? Buna görə də kitabları qorumaq və səliqəli saxlamaq lazımdır. Onu yazmaq və cırmaq olmaz. Kitabları qorumaqla həm də yaşıllıqları qorumuş oluruq. Thank you.
bilirim ki ha. Sen boş vaxtlarında evdə nə iş görürsən? Bayra çıxıb oyunlar oynayıram. Küçüyə çıxırsan, dostlarınla oyunlar oynayırsan. Küçüyə çıxmıram. Küçüyə çıxmırsan, heyətdə oynayırsan. Kiminlə oynayırsan? Tək? Yoxsa bacı ilə? Bacı ilə oynayıram. Bacı ilə oynayırsan. Yaxınlaşırıq. Bu hüriydi qıza. Şirin qıza. De görüm ki, ha, sən hansı oyunları oynamağı xoşlayırsan? Topla. Topla, ancaq topla oyunlar oynamağı sevirsən. Ortada qaldı oynayırsan. Kiminlə? Qaqaşla. Qaqaşla. Bəs bu dostumuz necə? Ay, Zəhra, de görüm ki, bəs sən boş vaxtın olanda, evdə oturanda kiminlə oynayırsan? Bacımla. Bacınla oynayırsan, nə oynayırsan? Gizdən bac, orta-orta, qaçmaq tutu. Qaçma tutdu, ortada qaldı oynayırsan. Aa, sənin dostların var. Hə. Kimlərdir? Nalə, Aygin, Zarina. Ay, sağ ol. İndi keçirik, bax bu hürüklərinə bax bunun. Nə gözəldir hürüyü. Nəzrin, sən hansı meyvələri xoşlayırsan? Gilas, vişnə, üzüm. Ay, gilas, albalı, bir də üzüm. Ay, ələsgər. De görüm, sən hansı meyvələri xoşlayırsan? Mən alma, vişnə. O nə deməkdir, mən alma? Mən alma nədir, hə? Mən xoşlayıram alma, gilas, albalı. Digər dostumuzun yanına yaxınlaşırıq. Dostum, sən dənizdə dostlarla çimməyə xoşlayırsan. Hə. Dənizə gedirsən, yoxsa hovuza? Hovuzadadır. Aha, ikisi də yaxşıdır. Hə. Lap yaxşı. Dostum, mənə də görüm ki, sən oyuncaqlarla oynamağı xoşlayırsan. Hə. Sənin öz gəlincilərin var? Hə. Kim alıb sən üçün? Anam. Ana alıb, lap yaxşı. Dostlar, oyun oynamaq xoşunuza gəlir? Hə. Eşitmirəm. Hə. Ucadan. Hə. Biraz da. Hə. Niyə qışqırırsınız ki? Gəlin bura dostlar, bütün dostları dəvət edirəm bura. Əlimizi qaldırıq yuxarı. Burnumuz anı. Burnu, Nəzrin burnunu axtarır. Bir hanı burnum, hanı? Qulağımız, gözümüz, ağzımız. Ağzım buradadır. Aa! Burnumuz, qulağımız, gözümüz. Təpə gözsünüzə, buradan baxırsan. Ayıcı, bu sən çaşdırırsan da uşaqları. Dostlar, Nəri bacı, oyunun bir sadə qaydası var. Nə edəcəyik dostlar? Siz, dostlar, çaşmayın, yaxşı, diqqət, əlimizi qaldırırıq yuxarı. Burnumuz, qulağımız, gözümüz. Aaa, gəl bura. Sənin adı nə idi? Selcan. Selcan, sən onu çaşdın, ona görə də gedib oturursa Nəri bacının yanında. Selcan, alqışlayaq. Hazırıq. Eşitmirəm, hazırıq. Burnumuz, qulağımız, ağzımız, gözümüz. Gəl, sən ucuzdun. Dikət, gəl bu yana. Dikət. Burnumuz, qulağımız, gözümüz. Axtarırdın gözü. Haradaydı gözün? Ayağımız, yüreğimiz. Burnumuz, kulağımız, gözümüz, gəl. Nəzrin alqışlarla yola salırıq, keç otur. Qalıb dörd iştirakçı. Burnumuz, kulağımız, gözümüz, başımız, kulağımız, gözümüz, ağzımız. Gəl bura, İlnur, gəl bura. İlnur, sən bilmirdin gözün ardadır. Bilirdim. Hani gözün? Burnuna nə? Sənə burnuna səs çıxır, baxaq. Amma bax. Keç əyləş dostum. Üç iştirakçı qalıb, gəlin bura dostlar.
Kim görək çaşacaq, kim oyundan uzaqlaşacaq. Ələskər dostumuz, Zəhra dostumuz və Cavid dostumuz. Diqqət, burnumuz, qulağımız, gözümüz, ağzımız. Zəhra, gəl bura. Zəhra, sən ağzın anı, burnun anı, niyə çaşdın? Bilmişsin, ə? Keç buyur, əyləş dostum yerində. Gəlin bura, zəhmət olmasa, iki dostumuz qalıb. Qulağımız, burnumuz, başımız, ayağımız, ayaqqabımız, gözümüz, burnumuz, ağzımız. Gəl bura. Ələskər, keç, əyləş. Cavidi alqışlayırıq, dostlar. Gəlim, Cavidi alqışlar. Təşəkkür edirik, sənə uğurlar arzulayırıq, Cavid. Buyur, keç, əyləş. Hə, dostlar, izlədiyiniz kimi maraqlı bir oyun oynadıq. Uşaqlar kifayət qədər əyləndilər. Mən elə gəlir ki, rəqs zamanıdır. Amma bizim bax burada gördüyünüz Zəhra qızımız, mən qeyd eləmişdim ki, rəqs etməyi çox sevir. İstəyirəm ki, cübbulu getsin, ona kömək eləsin. Gözəl gəl, gidək, Zəhra, gəl burada. Geyinsin, gəlsin. Bəli, gidək. Biz də bu arada uşaqlarla biraz söhbət eləyək. Onlar şiirlər öyrəniblər, onları soruşmalıyıq. Nari bacı, hə? Biz tez gedirik Zəhra. Tez gəlin, tez. Tez gələcəyik, tez. İlk olaraq elə istəyərdim ki, yanında əyləşdiyim Selcan qızımızdan şiirini soruşum. Selcan, hansı şiir öyrənmisən? Ebin. Buyur, söylə. Ucadan ama, dik otur belə qəşək. El bilir ki, sən mənimsən, yurdum, yuva, məskənimsən, anam doğma vətənimsən, ayılam gönül canına, Azərbaycan, Azərbaycan. Sən bir uşaq, mən bir ana, odur iki bağlayan sənə, hangi səmtə, hangi yana, heç sanda yuvam sənsən, erim, günüm, obam sənsən. Ucadan alqışlayırıq dostumuzum. Aferin, çox sağ ol Selcan. Nəzriyə, sən nə öyrənmişsən? Doşan, balaca doşan oturmuş, qulaqların dərbədir. Balaca doşan oturmuş, qulaqların dərbədir. Bax belə, bax belə, qulaqların tərpədir. Bax belə, bax belə, qulaqların tərpədir. Balaca duşan üşümüş, əllərini istəymiş. Balaca duşan üşümüş, əllərini istəymiş. Aferin, alqışlayırıq ama Nəzrini də. Çox sağ ol, Nəzrin. Sən deyilə balaca doğuşan oxşayırsan. Hə, sən az şiir öyrənmişsin? Mən Ərusçı öyrənmişim. Buyur, söylə. Пора грозовой не забыть никогда, пылающий бой не забыть никогда, друзей, чьи сердца закалила война, всех призванных строй не забыть никогда. Глаза словно уголь, в котором сверкнул огонь золотой, не забыть никогда. Победу добудем, но наших друзей, что спят под землей, не забыть никогда. Им вечная слава, да здравствует жизнь, наш клич по его не забыть никогда. Аферин, алгышлыйрым, достумузу. Хе, достум, гелип чаттых сен янна, сен не уремисен? Ветен. Буйур, сөйле. Vətən, vətən ömrüm ən sevimli bayrağı, arzuları, duyğuları, sanası. Lüğətlərdə ən müqəddəs kəlmədir, diliyimizdə əzbər olan nəğmədir. Vətən xalqın bir günəş, bir günəşli aynası, könüllərdə şəfək kimi yanası. Yer üzündə övladıyıq biz onun, vətən bizim hamımızın anası. Vətən bizim hamımızın anası. Alqışlayırıq ucadan ama. Hə, Nurel, sən nə edirsən? Yola getmirsən qardaşınla? Səsiniz gəlirdi nəsə, hə? Yola gedirsiniz, hə? Dava eləmirsiniz. Dəqiq. Yaxşı, sən az şiir öyrənmişsən? Qulam ağnısını öyrənmişsən, buyur söylə. Ayrıca saç qaragız, ağırlı kuklaları, yerləri başqa xoyacaq, şəşa gidəm əmərim. Bir də görürəm, ayrıca kuklam, yaxşı sən ilə danışmanam, yaxşı sən ilə danışmanam.
Atam almış mənim üçün rəngi gələn və dəftən kitabında baxlıdır gözəl gözəl şəkillər. Ağzını əssən, gözəl qıvam. Kim dərsini istəməsə alacaq iki. Kim dərsini bilməsə alacaq iki. Alqışlayırıq. Və son olaraq Elnur dostumuzdan da soruşaq. Sən nə öyrənmisən Elnur? Mahnı. Buyur oxu. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Torpağına can demişəm. Torpağına can demişəm. Suyun ay mərcan, mərcan demişəm. Suyun ay mərcan, mərcan demişəm. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Afərin, alqışlayırıq dostumuzu. Hə, Cübbulu gəldiniz. Gəlin, gəlin. Nə gözəl görünür Zəhra qızımız. Alqışlayaq da dostumuzu. Alqışlayaq. Biz gəldik Yenari bacı. Buyur dostum, qoy səni başqa dostlar da görsün. Nə gözəldi, nə gözəldi. Hansı rəqs eləyəcək soruş da dostumuzdan. Dostum mənə dedi ki, mən Arşın Malalan operettasından bir rəqs eləyəcəm. Oo, nə maraqlı, nə maraqlı. O zaman musiqimiz səslənsin. Qızımız da başlasın, rəqsini eləsin. Biz də alqışlayaraq izləyək. Bu rəqsi nə gözəl rəqs elədi. Kimə öyrədim dostum? Ata. Təşəkkür edir. Nə gözəl, nə gözəl. Ey Nare bacı, bir dəfə mənə dedi ki, dostlarım, daha doğrusu demi, damda bacı mənə dedi ki, ay Cübbulu, otları əzmək olmaz, budaqları sındırmaq olmaz, ağacları kəsmək olmaz. Ey Nare bacı, mənə çox maraqlıdır, dostlarım üçün də maraqlıdır. Onlar deyə mənə tez-tez sual verirlər, biz yaşlılıqları niyə qorumalıyıq ki, nə olar ki? Niyə qorumalıyıq? Bəli. Bax, o qədər danışa bilərəm bu mövzu ətrafında Cübbulu. Amma bizim niyə rubrikamızda bu haqda çox maraqlı məlumatlar var Cübbulu. Təklif eləyirəm ki,
niyə rubrikasını izləyək və o zaman biləcəksiniz ki, biz niyə yaşıllıqları qorumalıyıq. İzləyək. Dostlar, ağaclar da canlı varlıqlardır. Onlar tənəffüs edir, qidalanır, inkişaf edir, çoxalıb, yayılırlar. Yaşıllıqlar tənəffüsümüz üçün vacib olan oksigen istehsal edir. Həm də bir çox bitkilər bizim qida mənbəyimizdir. Meşələr və meşə zolaqları şəhərləri, kəndləri tozdan və zəhərli qazlardan təmizləyir, səs-küyü udur. Yaşıllıq olmasa, nəinki insanlar, bütün canlılar məhv olar. Çünki bitkilər bir çox heyvanlar üçün yemdir. Ağacların qırılması, bitki aləminə zərər vurulması nəticəsində təbiətə böyük zərbə dəyir. Hətta insanların sağlamlığına, həyatına təhlükə yaranır. Çünki ağacların qırılması minlərlə heyvan və bitkilərin məhv olmasına, iqlimin dəyişməsinə, torpaq sürüşmələrinə və s. fəlakətlərlə nəticələnir. Təbiətin qayğısına qalmaq, öz qayğımıza qalmaq deməkdir. Ona görə də təbiətə qayğı və məhəbbətlə yanaşmalı, planetimizin bitki örtüyünü və canlılar aləmini qorumalıyıq. Dostlar, artıq verilişimizin sonuna gəlib çatdıq. Sonda hər zaman olduğu kimi öz geyimimə görə Rusalka Qadın Geyimləri mağazasına öz dərin minnətdarlığımı bildirirəm. Təbii ki, sizə də çox sağ olun düşür. Ona görə ki, gəldiniz, bugün proqramımıza rəng qatdınız. Hə, Cübbulu? Bu gözəl balalar olmasaydı, bizim necə rəngarəng olardı verilişimiz? Elbəttə, düzdür, Narıbacı. Biz izləyən dostlara da təşəkkürümüzü bildirdik ki, bizim proqramı axıra qədər izlədilər. Aferin, təbii ki. Özünüzə yaxşı baxın deyirik dostlar. Hələlik deyərək sizinlə sağollaşırıq. Sağ olun.